İyulun 9-unda və 10-unda Füzuliyə oradan isə Şuşaya səfər edən xarici ölkə səfirlərinin arasında Amerika Birləşmiş Ştatları, Rusiya və Fransa səfirləri olmayıb. Həmin ölkələrin səfirləri Azərbaycan hökumətinin dəvətini qəbul etsələr də Şuşaya getməkdən imtina ediblər. ATƏT-in Minsk qrupunun həmsədrləri olan bu üç ölkə, xüsusilə ABŞ və Rusiya, son bir ildə bir-birlərinə qarşı sərt münasibətləri ilə gündəmdədirlər. Az qala soyuq müharibə şəraitində olan bu üçü ölkənin hansı səbəbdən artıq Azərbaycanın Qarabağ iqtisadi rayonuna daxil olan Qarabağın dağlıq hissəsi ilə bağlı eyni mövqedən çıxış edirlər. Mövzu ilə bağlı politolog Nəsimi Məmmədlinin fikirlərini öyrəndik. Politolog ATƏT-in Minsk qrupunun həmsədrlərinin bu addımının siyasi mövqe olduğunu bildirdi. Onlar Azərbaycanın Dağlıq Qarabağ məsələsini qapatmaq istəyi ilə bircə diplomatik müqavimət göstərirlər. Danışıqlar prosesini öncəki format və prinsiplərlə davam etdirməyə çalışırlar. Dağlıq Qarabağda yaşayan ermənilərə ümid vermək, Ermənistanı Azərbaycana qarşı öz iddialarında həvəsləndirmək niyyətindədirlər və bunu heç gizlətmirlər deyə politolog əlavə edib. Nəsimi Məmmədli diqqətləri bu ilin 13 aprelinə çəkib. Həmin vaxt ATƏT-in Minsk qrupu həmsədrləri bircə bəyanat imzaladığını, bəyanatda açıq şəkildə münaqişənin davam etdiyinə işarə vurulduğunu qeyd edib. Eyni zamanda həmsədrlər tərəfləri həmsədrlərin himayəsi altında yüksək səviyyəli siyasi dialoqu mümkün qədər tez bərpa etməyə, qeyd-şərtsiz tərəflərin prioritetlərini əks etdirən gündəliyə bircə baxmağa və razılaşmağa çağırırdı, politoloq bildirib. Nəsimi Məmmədli bu üç dövlətin Şuşaya səfər etməsinin oranı Azərbaycanın ərazisi saymadıqlarını mesajı kimi qəbul edilə biləcəyini deyir. Bunun beynəlxalq hüquqa zidd olaraq Azərbaycana təzyiq vasitəsi hesab edən politoloq son olaraq bu addıma cavab kimi Azərbaycanın yubanmadan Gəncəyə Bərdəyə atılmış ballistik raketlərə dinc insanların öldürülməsini beynəlxalq məhkəməyə çıxarmalı olduğunu bildirdi. Azərbaycanın rayonlarının tamamilə dağıdılması və 100 milyardlarla ziyana görə Ermənistana təzminat davası açılmalıdır. Xocalı qətliamının təşkilatçılarının, təqsirkarlarının beynəlxalq hərbi tribunala verilməsinə maksimum diplomatik səy göstərilməlidir deyə Nəsimi Məmmədli bildirib.